Rafiq Hüseynovun, diktor Rafiq Hüseynovun nəşi Azərbaycana gətirilib və onunla vida mərasimi keçirilib. Elə həmin görüntüləri də sizə təqdim edirik. Allah rəhmət eləsin. Çox itirdik, gözəl səsi itirdik, gözəl insanı itirdik, gözəl dostu itirdik. Gözəl ürəyə sahib olan böyük bir şəxsiyyəti itirdik. Azərbaycan xalqı bunu itirdi, biz də itirdik. Və ömrümüzdə heç vaxtı Rafiq yaddan çıxmayacaq, onu Allah da sevirdi. Elə sevirdi ki, Rafiqin dəfnini bizim bayramımıza saldı. Bu deməkdi ki, biz hər bayramda Rafiqi yad edəcəyik, qəbrin üstünə gedəcəyik. Düzdə o söz ona yaraşmır, amma gedib yad edəcəyik. Bayramla təbrik edəcəyik, sonra gedəcəyik bayramımıza qeyd edəməyə. Layiqli insan idi, həddindən artıq layiqli insan idi. Hər şeyə layiq idi o, hər şeyə. Sevimli 50 illik dostuyam, həmkarıyam. Biz demək olar ki, bir addımlamışıq bu yolu. Düz Rafiq bəy məndən bir neçə il əvvəl gəlib televiziyaya və çox-çox yaxın olmuşuq, bacı-qardaş olmuşuq, ata-bala olmuşuq. Bilirsiniz, baxmayaraq ki, bizim yaş fərqimiz çox azdır. Nə deyə bilərəm, bizim üçün doğrudan da çox ağır bir itkidir, çox ağırdır və mənə elə gəlir ki, ömrümüzün axırına qədər biz bu itki ilə yaşayacaq. Rafiq Azərbaycan mədəniyyəti üçün, Azərbaycan televiziyası üçün, Azərbaycanda dostlar üçün böyük itki oldu. Çıx qatar yoluna payız düşəndə, uçan durnalarla salam yetirin. Çıx qatar yoluna.
burada bütün sənət yoldaşları, ona hörmət eləyən, ona sevənlər, onun xatirəsinə çox titrək yanaşan insanlar oradaydı və Rafiq Hüseynov elə bir iz bıraxıb ki, Azərbaycan danışıq, belə deyək ki, aparıcılıq sənətində, danışıq sənətində elə bir iz bıraxıb ki, tək başına bir məktəb yaradıb demək olar ki. Eyni ilə. Dərin hörmətlə, sevgi ilə anırıq və anacaq həmişə.